Deməli, biz Kokiyaya yaxınlaşdıq. Həmən günü biz Boston'dan gəlmişik, Chicago'ya düşmüşük. Düşən kimi də sərgi başlayıb, biz bir gündə gecikdik. Nəsə, sərgiyə daxil olduq. Sərgiyə daxil olan kimi başladı bizim milli musiqi. Mən çıxdım dostlara, dedim ki, bax görürsünüz, zarafatla da artıq bizim şənimizə burada bir təqdimat mərasimidir. Təntənəli qarşılanmadır. Təntənəli bir qarşılanmadır. Gözləyirdilər bizi. Nəsə, musiqi olunan o səhnəyə yaxınlaşıram, görürəm ki, rəqs edənləri adam nəsə geyimdən tanımır da, bizim milli geyim deyil. Biraz da belə qulaq kəsildim, görürəm ki, musiqi bizim musiqidir, ancaq müəyyən bir yad elementlər var da. Sonunda orada aparıcı təqdim edir ki, bu qədim erməni musiqisidir. Bizim musiqini erməni musiqisi kimi orada təqdim eləməyə çox belə bir narahatçılıq təbii ki orada yarandı. Bizim oradakı bütün azərbaycanlılar çox fəalıdır. Ermənilər də bizim yanımızdaydı. Əlifba sırası ilə düzülmüşdü. Onlar da bizim yanımızdaydı. Orada hamısına məlumat verirdilər. Yəni bu bizim musiqidir, bu alət bizim alətdir.